Hürmetli vatandaş, bugünkü leksiyelerimizi başlayınız. Leksiyede size Hacı Roza, Washington'dan sözdeyimiz. Bugün Pislava, Şikemen 20. yıl, 4. ayının 23. günü. Haftaki Payşembe. Bugünkü vaziyetten söz asak vatandaş, Prezident Trump, mesela Arap koltuğundaki ya ki şu etraftaki deniz armiyesine buyruk düşürüp eğer İran'la harbi parkotları yana parakendicilik sanatıgan olsa ok çıkarıp çökürüp içine buyurdu. Vaziyet şu vatandaş endileşki mavzu. Prezident Trump Amerika Deniz Armiyası İran'la o keçirinler, keçirinler. Önemliyken bugünkü virus optiği münasebetlik bütün dünyada, mesela dünya boyunca virus optiği ile yukumlan Allah 2.637.314 nöper kişisel virus optiği ile vapat bulgu Allah 183.559 nefer. Amerika Koşmuş Tatlı da Jukumdan kalla 842.624 nefer. Virüs kesil bilen vapat bulgalla 46.785 nefer. Washington vakti ettiğin saat 6'dan 3 minut ötkende. CNN'in bəqi məlumatı vətəndaşlar. Əndiki mavzu kiləyli Prezident Trump Amerika Deniz Armiyası İranın zəmbirək səpləngən parxotlarının parakəndiçiliyi uçurağanda ox çıxırar. Bu parxotları çöktürüb içişki buyruq düşür. Mavzula xəbər 4. ayın 23. günü Amerika Vazı'nın Xitay Təl proqramımız ilan qılındı xəbər. Ondan başlar. Washington'da Prezident Trump Abdülham 3. günü yani 4. ayının 22. günü 11. saat mətbuatda Tehran mətbuatda Tehran yeni agahlandırış verdi. Amerika Koçmuş Tatlı Devlet Müdafiye Ministerliğinin yukarı dərclik rəhbərleri bu doğruda Mundaq görsətdə Prezident Trump'la İran hükümeti yetkiziye uçuri bək uçaq və bək enək boldu. Prezident Trump çarşəmbə günü Twitter'də fikir qaldırar. Mundaq görsətdi. Mən Amerika Deniz Armiyasiga görsətmə verdim. Amerika Deniz Armiyasına parxotlarga parakəndicilik tuğdurgan barlıq İran parxotlarını tarmar qılıb çöktürüb itiş. Doğrusu da görsətmə verdim. TVT-də fikir qaldıraş. Ötken həbt 100 bərgən birqatımlıq və qəqi bir vasitə cavab qaytırış idi. Şu çağda İranla bir neçə dəli zəmbirəkçi parxotları Ərəb qoltuğu da Amerika hərbi parxotlarını parakəndə qılğanın. Hatta İran'dan bazı parxotları Amerika parxotları 10 metrçe kıstap geldi. 5 burceklik binada ikinci dercilik her bir emeldarla muavin ştab başlığı John Hunter. Mektaçı aha bu iş tercim kıldım İngilizce bilmeyen iki ismi. Geçen anla vatandaşlar. John Hunter muhbirimi de görsetti. Mən prezidentin rəqibini agahlandırğanlığını xoşallıq bilən gördüm. Bu yanımında görsətdi, prezidentin Twitter'da qaldırğan fikrinin mənisi şübhisizdir. Bu yanımında dedi, əgər sən sızıqdan ötüb getsən, biz o sızıqdan nemi işgəlliyini bilimiz. Biz bunun cavab qaytırımız. Biz kilimiz, kilovatimiz, belki kən küləmdi yetib kilimiz. Şunu sən bu yolda məni versən bulmaydı. Yine bir xəbər, hörmətli vətəndaş.
Amerika Qoşmiş Ştatları Wuhan virüsü tədqiqat təcrübə xanısını təkşürməkçi buldu. Baş elçisi deyən ki, siyasiləşdirmək dedi və yüşürün tənqid qıldı. Mazurlu Xəbər 4-cü ayının 22-ci günü erkillik vaxt gizlisi ilan kıldı. Wuhan öpki yallıq virüsü bütün yer şarığı yamırdı. Amerika'da alaqadar tərəflə yakında ifadə bildirib, yeni tacisiman öpki yallıq virüsü Wuhan təcrübəxanasından gəldi deyib, güman kıldı. Dünya yani köp digen devletler Cungun'a müstakil təkşürüşünü muhakeme kılışı başladı. Bu doğrudu Cungun'un Washington'da turuşluk baş elçisi Sütyen ki, ilim pengisel karab yeni tacisman virüsünün ahvalını siyasetleştirmek için buldu da yuşuran tənqid kıldı. Mətbuatla bunda haber kıldı. Cüngo alaqadar tərəflə təşviqat və diplomatiya yolları arxalı başqalığa qarı sürgüb virus əhvalının yoşurqallıq məsuliyyətini yoşuruşqa uğrunub atıdı. Dünyada hər qaysı dövlətlə kisəl virusinin mənbi Wuhan P4 təcrübəxanasına tutuşurqallıqdan güman qılıdı. Tutuşduğallığa güman kılışı başladı. Şundakla halkara cemiyetke müracaat kılıp, Cungun'u ve Dünya Seyyid Teşkilatı'nı tekşürüşüne talep kıldı. Her kaysi devletlerine Cungun'u tekşürüş taleplerine ayet tohtalganda baş elçisi Çiyenke, Amerika vakti 4. ayının 21. günü Bilimborg Agaretliği torbiti de mundaq dedi. Siyasi işler terakkiyatının kemçil ve enek bulmasızlığının en sıravatıdır. Bulup mu Amerika'da büyüşüren tənqid kıldı baş elçi Sütyenke.